Martın 14-də saat 21 radələrində Binəqədi rayonu ərazisində yerləşən marketlərin birində 1984-cü il təvəllüdlü Zaur Yusufovun öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Qurumdan Yeni Sabah Aza verilən məlumata görə faktla bağlı Baş Prokurorluğun İstintaq İdarəsi tərəfindən Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. İlkin istintaqla 2000-ci il təvəllüdlü Samir Şirəliyevin qətlə yetirilmiş xalası oğlu Emin 444 ləqəbli Emin Səfərovun öldürülməsində şübhələndiyi Zaur Yusufovu qisas almaq məqsədi ilə odlu silahdan atəş açaraq qəsdən öldürülməsinə əsaslı şübhələr müəyyən edilib. Samir Şirəliyev təqsirləndirilən şəxs qismində cəlb edilməklə barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə zəruri istintaq tədbirləri davam etdirilir. Qeyd edək ki, 2020-ci il mayın 9-unda Binəqədi rayonu ərazisində 1995-ci il təvəllüdlü Həsən Tağıyev 1988-ci il təvəllüdlü Emin Səfərovu avtomobilində çoxsaylı bıçaq xəsarətləri ilə qətlə yetirib. İstintaq zamanı 1984-cü il təvəllüdlü Zaur Yusufov da tutulub. Kickboks üzrə dünya çempionu Zaur Yusufov Emin Səfərovun qətlini sifariş etməkdə ittiham edilirdi. 2021-ci il oktyabrın 8-də Zaur Yusufov Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə bəraət alaraq məhkəmə zalından azadlığa buraxılmışdı.